Fatimə Zəhra salamullahiha su vurardı, hətta evdəkiləri oyadardı ki, həmin gecəni oyaq qalsınlar. Möminlər, oyaq qalın. Oyaq qalacaqsınız inşallah. İbadət eləyin, heç kəsin xətrinə dəyməyin. Tövbə eləyin, dua eləyin. Dua gecəsidir, tövbə gecəsidir. Əvvəl özünü bağışlatdır. Allah məni bağışla, indi ver ginən. Çünki günahlar qoymur duaların qəbul olmayına. Həzrəti Əli əleyhissalam nəhzül üzr istəyirəm kumel duasına deyir: "Pərvərdigara, dualarımın qarşısını alan günahları bağışla ginən." Dua eləyirsən, o günah qoymur axı. Halallıq almayım axı. O dua qalxmır. Allahın dərgahında müstəcəb olmur. Əvvəl günahlarını bağışlatdır, sonra əlvi aç, pərvərdigara ver ginən. Başınıza da Quran qoyacaqsınız möminlər. Dilinizdə 14 məsumun adını çəkəcəksiniz. Allahı və 14 məsumu and verəcəksiniz. Amma o Quran başınıza qoyanda sizi and verirəm o Qurana. Sizi and verirəm o Quran ki, bu ayda nazil olub. Özünüzə biləndə Allahla əhd bağlayın, öz aranızda Allahla söz verin ki, biz bu aydan başlayırıq. Heç olmasa gündə Quranın bir ayəsini öyrənəcəyik. Qurana əməl eləməsin, Quranı oxumasın, o həqiqi əhyə gecəsin, ləzzətin dada bilməzsən. Allah hifz eləsin. Alimlərdən biri deyir ki, Qədir gecəsi başına Quran qoyan oğlan, başına Quran qoyur, Allahı Qurana and verir. Amma o Quran ki başına qoyub, Quranın içindəkinə əməl eləmir. İşdir, elə Ramazan çıxdı, həmin telefonda həmin nömrələr ondadır. Elə Ramazan çıxdı, yenə də o günahların dalınca getsin. Bu ona oxşur ki, o adam ki başına Quran qoyur, Quranın içindəkinə əməl eləmir, deyir, ilahi, mənə Quranı köməyə qərar ver. O adam nə oxşur? O alim deyir ki, gedir həkimə, həkim xəstəsən, onu göstərir, ondan sonra onun üçün bir nüsxə yazır, o nüsxəni aparıb, dərmanı alıb, dərmana əməl eləməlidir. O nüsxəni qoyur başına, deyir, Allah mənə şəfa ver. Yox, nüsxəni başqa yerə qoymayasan. Allah bu Quranı bizə göndərir, şəfadır, hər nəyimizə şəfadır. Gəlin bu ayda bu nazil olan Quranın şəfasından istifadə eləyək. Xaricilər bizdən Qurana bəzən yaxşı əməl eləyir bəzi ayələrdə. Söhbət namazdan gedmir ha. Müsəlmanların birliyi, nəzm intizam, qardaşlıq. Baxın, Almaniyanın böyük şairi və riyaziyyatçısı Qute deyir ki, məni xristiyanlar, xristiyan keşişləri, papalar Qurandan iyrəndirmişdilər. Məni Quranı elə Qurandan uzaqlaşdırmışdı, Qurandan xoşum gəlmirdi. Bir müddətdən sonra mən Quranı sonra götürdüm, oxudum. Çox təəssüf elədim ki, mən niyə bu Qurana tez oxumamışam. Bu Quran layiqdir ki, dünyanı idarə eləsin. Almaniyalı böyük mütəfəkkirin sözüdür. Bu Quran ama biz çox təəssüf olsun ki, Quran dirilər üçündür, həm də ölülər üçündür. Birinci dirilər üçündür, sonra ölülər üçündür. Biz amma aparmışıq bunu ölülərə. Hardan Quran səsi gəlir, nə deyir? Ölən var. Kim ölür? Çünki örgəşmişik Quranı ancaq ölülərə. Amma Quran şəfadır. Quran bizə şəfa verir. Quran mənəvi xəstəliklərə şəfa verir. Oxuyun, Quranı düşünün. Peyğəmbərin sahabəsi Əbu Tələhə Ənsari deyirlər. Quran oxuyurdu, gəldi Quranda çatdı bu ayə ki, Allah yolunda verin ən çox istədiyinizi. Ən çox nəyi istəsən onu ver Allah yolunda. Oturdu düşündü ki, mən ən çox nəyi istəyirəm. Gördü hə, bir yana bağı var, yaxşı villası var. Mədinənin kənarında. Bağ nə bağ? Yanında bir çeşməsi var, bulağı var. Ondan yaxşı aylıq pul gəlir. Özü gedir istirahat edir. Durdu gəldi peyğəmbərin yanında. Peyğəmbər, oxudum Quranda. Allah yolunda verin ən yaxşısını, ən çox istədiyinizi. Ən çox istədiyim o bağ idi. O bağı verdi. Quran şəfadır. O cavan oğlan ki Yusuf surəsini oxuyar, sabah Züleyxalarla Azərbaycanda bulvarda üz-üzə gələndə uçaşmayacaq. Qapıları belə bağlamırlar, neynilər eləsinlər. O adam ki Yusuf surəsini oxuya, öz qardaşına kin küdrət saxlamaz. Gördü ki Yusuf necə bağışladı. O adam ki Qarunun həyatını oxuyar, dünyanın ən birinci milyonçusu olsa da, belə Forbes jurnalına düşsə də, milyonu da olsa, Qarunun həyatını oxusa, Qarun Quranda olan milyonerlərdəndir. Amma öz pulu ilə şambazlıq eləməz, Allaha qarşı çıxmaz.